Siz ölkənin vətəndaşı olaraq parlament seçkilərində iştirak edəcəksinizmi? O, hər bir kəsin vətəndaş borcudur. Hər bir insanın haqqıdır, mütləq gedib səs verməlidir. Yəni, səs insanın hüququdur. O səsin verməlidir, vətəndaşlıq borcudur, mütləq. Və hər kəsə də tövsiyə edirəm. Mən cavab vermək istəmirəm. Sonra başqa sualınız var? Yoxdur. Allah, ağlayıram hələ. O barədə fikirləşdim, müalicədəyəm. İndi elə belə çıxmışdım. Xeyr. Nə üçün? Çünki orada iştirak elədim, eləmədim. Onun heç bir dəxli yoxdur. Onlar özləri seçir, özləri götürür. Eləyəcəm. Nə üçün eləyəcəksiniz? Səs vermək üçün, nə üçün iştirak edirlər? Yəni, inamınız varmı? Var, var, var. İnamım var. Parlament seçkilərində iştirak eləyəcəksinizmi? Yox. Nə üçün eləməyəcək? Mənə inib o parlament. Mənim üçün nə inib? Siz bir gənc olaraq parlament seçkilərində iştirak eləyəcəksinizmi? Xeyr. Hansı səbəbdən? İnanmıram o görə. Biləcək niyə eləmir ki? Nə üçün eləyəcəksiniz? Biləcək ki, yeni namizədlər seçilir. Yaqın ki, Milli Məclis daha da yaxşı olacaq. Əhalinin, maddi əhalinin yaxşılaşması, yaxşı qərarı qəbul edəcəklər. Bu qədər. Xeyr. Nə üçün? Düşünürəm ki, əhəmiyyətsiz. Heç bir əhəmiyyət yoxdur mənim orada iştirak eləyib eləməməyim. Eləyəcəm. Hansı səbəbdən? Seçdiyim adamı bilim, tanıyım, görüm kimdir. Lazımdır. Vətəndaş kimi iştirak eləməliyəm. Niyə iştirak edin ki? Nə eləyiblər ki bizə? Eləməyəcəm. Heç nə eləməyəcəm. Çünki heç nə eləmirlər bizim üçün. Nə eləyirlər? Ona görə də iştirak eləməyəcəm. Eləyəcəm. Hansı səbəbdən? Nə bilim, buranın vətəndaşı yoxdur ona görə. Öz hüquqlarının uğrundadır. Bəli, bəli. Aktiv olmaq lazımdır. Yəni ki, əgər bu xalqın gününə yanan hər bir kəs əlbəttə ki, iştirak eləməlidir. Yəni, əgər bu səs sənə verilibsə, niyə ondan istifadə eləməyəsən? Deyil. Hansı səbəbdən? Mənası yoxdur iştirak eləməyə. İstəklər adamlar seçilir. O seçsinlər, kimi seçilir deyə, nə dövlət üçün, nə xalq üçün heç bir əhəmiyyəti yoxdur. Siz parlament seçkilərində iştirak eləyəcəksinizmi? Bəli. Hansı səbəbdən? Çünki bu ölkənin vətəndaşıysa biz eləməliyik də. Borcumuzdur. Bəli. Nə səbəbdən iştirak eləmək istəyirsiniz? Bizim hüquqlarımız var, ona görə istəyirik ki, onlar qorunsun. Biz mütləq səs verməliyik, hamı kimi. Parlament seçkilərində iştirak eləyəcəksiniz? Bəli, canla başına. Hansı səbəbdən iştirak eləmək istəyirsiniz? Mən özüm Xızır rayonunun Altaqaz qəsəbəsindənəm. Mən gəlmişəm Sumqayıta. Ariz yolçu evi səs verməyə. Ona görə gəlmişəm. Həm də ki, bizim dairədə o bizə qulluq eləyəcək. Səsilsə, bizim qulluğumuzda hazır olacaq. Ona görə ona minnətdaram mən. Mən arzu edirəm, özü də Axsabadandır. Qazax rayonundan, Axsabadır. Mən gəlmişəm və İminno Sumqayıta gəlmişəm, Bakıya gəlmişəm ki, İminno gəlmişəm ona səs verməyə. Uğurlu olsun, dostuma, tanışma, hamısına demişəm ki, bu kişiyə səs vermək lazımdır. Çünki bizim arxamızda bir kişi kimi yanan bir insandır.